olsun. Azərbaycan Mənəqət Yolu qəzetinin xüsusi müxbiri videobloger Rəhimov Rəşid. Gəlin sizlərə Neftçi rayonunda son zamanlar populyar olmuş sapı özümüzdən olan iki balta haqqında danışaq. Həmin bu kəsici baltalar kimlərdir? Bunlar Neftçi rayon icra hakimiyyətinin ərazi üzrə nümayəndəsi Eyşad Əzizov və onun müavini Rızayev Fətulladır. Bunlar neynirlər? Bunlar son zamanlar Neftçi rayonunda zəng vasitəsilə gedirlər vətəndaşların qanuni tikillərini saxlatdırırlar və bəzi vətəndaşlara hədə-qorxu gəlirlər ki, bunu sökəcəyik. Mənə aydın olmayan bir şey var. Neftçi rayon icra hakimiyyətinin ərazi üzrə nümayəndəsi Eyşad və mən onun müavini Rızayev Fətulla. Hansı qanun əsasən siz kimsiniz ki, ərazi üzrə nümayəndə gedib tikindi saxlayasınız və yaxud da ki, bələdiyyəni sənədləri yoxlayasınız. Və mən bunlara bildirdim ki, Rızayev Fətullaya və onun müdürü olan ərazi üzrə nümayəndə Eyşad Əzizova bildirdim ki, siz kimsiniz? Dedi ki, bizə müəllim əmr edir ki, vətəndaşların tikillərini saxlatdırın. Dedim, müəllim kimdir? Dedi ki, Neftçi rayon icra başçısı Mirəhsən Seyidov. Xahiş edirəm, Aymir Həsən Seyidov, cənabları. Bu sizin məmur belə deyir. Və sizə sual verirəm. Niyə görə bəs siz tabiçiliğinizdə olan məmurların qeyri-qanlı tikillərini saxlatdırmırsınız? Hələ vətəndaşların tikillərini saxlatdırırsınız. Bu nə deməkdir axı? Hələ başlayın, cənab Mirəhsən Seyidov. Başlayın. Hələ bu ərazi üzrə nümayəndənizdən Eyşad Əzizovun Neftçi rayonunun Kürkənd ərazisində hava bürosunun ətrafında yerləşən obyektindən. Hələ bu birdir. Bütün məmurlarınız nə iş görür, mənim xəbərim var və sizin də xəbəriniz var. Mirəhsən müəllim, xahiş edirəm tədbiri onlarla görün siz. Vətəndaşın əlində sənəd ola-ola necə saxlatdırmaq olar onu? Və sonra bu Fətulla... Ərazi üzrə nümayəndənin müavini Rızayev Fətulla mənə söhbət əsnasında bildirdi ki, Rəhimov, mənə əmr edirlər. Rızayev Fətulla, sənə əmr olunsun ki, sən otur arayışlarını yaz. Sənin vəzifə borcun odur, aq tərtiblə. Özdə ki, Rızayev Fətulla, sənə pul ki verilir hər arayışa görə. 2 manat, 3 manat, 5 manat. Bəs yaxşı, sən necə vicdanına sıxışdırıb o pulu götürürsən? Və yeyirsən. Onu yemək olar. Orada ailə var ki, mən sizi inandırıram ki, o sənə 2 manat, 3 manat, 5 manat verən ailələr var ki, evində çörəyi yoxdur. Amma o məcbur da arayışa görə gəlsin, pul ödəsin ora. Bununla bağlı məndə faktlar var yetərincə. Bəli, bəli. Mən faktsız heç vaxt heç nə danışmıram. Faktlar var məndə. O həmin şəxs 5 çörək alıb ailəsini dolandırar. Sən... Başını sal aşağı, işinlə məşğul ol. Elə Elşad, sən özün də işinizlə məşğul olun. Vətəndaşları incitməyin. Kimsiz axtısınız ki, vətəndaşları incidəsiniz? Sizi vəzifəyə təyin olunub ki, həmin vətəndaşlar siz hüquqlarını qoruyasınız. Vətəndaşları incitməməlisiniz. Divan tutmamalısınız. Xahiş edirəm, ay yüksək vəzifəli şəxslər, mənim videoma baxan şəxslər, bu Neftçala barəsində bir tədbir görün. Artıq Neftçalada öz başınalıq həqiqətən də başalıq gedir. Çox sağ olun, diqqətinizə görə minnətdarım.